Hörmətli izləyicilər, redaksiyamıza e, deməli Yevlax rayonunun Aeroport qəsəbə sakini e, Rəsulova Aidə Hüseyn qızı e, müraciət edib. O müraciətində göstərir ki, anadan gəlmə əlildir, kimsəsiz qadındır, hazırda tək yaşayır və oktyabr ayından keçən ilin, yəni bir neçə ay bundan qabaq onun aldığı aylığı təqaüdü kəsilər dayandırıblar. Buna görə o rayon rəhbərliyinə, rayonun müəyyən instansiyalarına eləcə də Aiddətli qurumlara dəfələrlə müraciət etmişik, belə, etsə belə heç bir bu günə kimi tədbir görülməyib. Təqaüd mənasız iqamətində nüsfur addım atılmayıb. Və biz bu səpkidən silsilə reportajlar hazırlamışdıq. Həmişə Aiddətli qurumlara Əhalinin Sosial Məsafəsi Nazirinə və şəxsən ə, Nazir ə, Sahil Babayevə müraciət etmişik və onları da yenidən müraciət edirik ki, bu məsələni diqqətdə saxlayın bu qadın həqiqətən kimsəsiz yaşayır. Baş şəklində görürsüz, anadan gəlmə əlildir və heç bir yerdən gəliri yoxdur. Başqalarının ümidinə qalıbdır. Heç olmasa vicdanımız olsun, heç olmasa qətiyyətli addım atım, bu kimi xəstələrin e, deməli təqaüdünü bərpa edim, verin ki onlar yaşaya bilsinlər. Hazırkı dövrdə bütün hər bir ərzağın qiymətinin qalxdığı dövrdə bu insanların belədək ömrünə balta çalmayın. Ona görə də biz e, xahiş edirik ki, e, bütün tibbi informasiya vasitələri də bizə qoşulsun. Bu e, xəstə xanımın e, deyək ki, bütün problemini ixtimaləşdirin və izləcilərdən də xahiş edirik ki, videonu bəyənin, paylaşın. Hamlığımızdan, hamlığına dəstək olaq. Bəlkə e, əhalinin sosial müdafiəsi Nazirliyi naziri və ətrafında olanların vicdanı sızladı, bəlkə e, qeyrətə gəldilər. Onlar bu qadının e, deməli təqadını bərpa etdilər bütün hər kəsə təşəkkür edirəm bizi izləyənlərə xahiş edirik ictimaiyyətləşdirməsi üçün dəstəyinizə bunu paylaşın təşəkkür edirəm